Xalq artisti, bəstəkar, dirijor, pedagog Soltan Hacıbəyovun xatirə günüdür. O, 1919-cu il mayın 8-də Şuşada doğulub. İlk əsəri xor və simfonik orkestr üçün yazılmış Pioner kantatası və Qızıl Gül musiqili komediyasıdır. 1945-ci ildə Kəminə və Qazı operasını yazmağa başlayır. Lakin bir sıra səbəblərdən opera yarımçıq qalır və bu səhnə əsərindəki parçalardan biri əsasında işlədiyi Karvan simfonik lövhəsi ilə Soltan Hacıbəyov Azərbaycan musiqi mədəniyyətinin növbəti şedevrini yaratmış olur. Görkəmli bəstəkar, seseri və Azərbaycanın xalq artisti Rauf Hacıyevin xatirə günüdür. O, 1922-ci il mayın 15-də Bakıda anadan olub. Sevgilim, mənim Azərbaycanım, lirik mahnı Bahar gəlir, Bakı haqqında mahnı Leyla, Neftdaşlarında və digər mahnıları məşhurdur. 15-ə qədər filmə, o cümlədən Əhməd Aradadı, Bir qalanın sirri, Qaradaşlara musiqi yazıb. 7 operettanın müəllifidir. Rejissor, əməkdar incəsənət xadimi Ələkbər Kazımovskinin xatirə günüdür. O, 1953-cü il iyulun 10-da doğulub. Azərbaycanda ilk radio və televiziya rejissoru Rauf Kazımovskinin oğlu, rejissor həm də milli teatrımızın ilk peşəkar aktyorlarından biri, Mir Mahmud Kazımovskinin nəvəsi Ələkbər Kazımovski 15-dən artıq televiziya filminə quruluş verib. Hicran televiziya tamaşasının ərsəyə gəlməsində böyük rol olub. İngilis yazıçısı, ədəbiyyat üzrə Nobel mükafatları laureatı Sir William Gerald Golding 1911-ci ildə doğulub. Təxmini 40 illik yaradıcılığı dövründə 12 roman və ona bütün dünyada məşhurluq gətirən Milçəklər Kralı əsərini yazıb. Ədəbiyyatşünaslar onun nəsrini müharibədən sonraki İngilis ədəbiyyatının ən parlaq nümunəsi kimi qiymətləndirirlər. Amerikalı aktyor, Oscar mükafatı laureatı Jeremy Irons 1948-ci ildə dünyaya gəlib. İlk dəfə Bright Shade Dönüş serialındakı rolu ilə diqqəti çəkib. Taleyin Tərs Üzü filmindəki roluna görə Oscara layiq görülüb. Lolita, Dəmir Maskalı Adam, Kafka, Əbədi Kallas, Borgia, Venesiyalı Tacir kimi ekran əsərlərində oynayıb.